Salam dəyərli tələbələrim, xoş gördük sizləri. İlk növbədə bu video dərslik ev şəraitində çəkildiyi üçün ona görə hər birinizə bu karantin rejiminə əməl etməyi tövsiyə edirəm. Necə deyərlər, evdə qalaq, dərsdən qalmayaq. Biz bildiyiniz kimi müxtəlif modullar üzrə dərslər keçirik. Onlardan biri də şəbəkə və ümumi istifadədə olan resurslar moduludur ki, hal-hazırda biz həmin modulun təlim nəticəsi 3 olaraq mövzularından birindəyik. Gördüyümüz kimi qarşımızda Windows 7 əməliyyat sistemində fayl və printerlərə birgə istifadə hüququnun verilməsi və yaxud da açılması mövzusu ilə tanış olacaq. Təqdimatdan göründüyü kimi mövzu kifayət qədər zəngindir, böyükdür və biz ilk növbədə Windows 7 əməliyyat sistemində fayl və printerlərlə bağlı birgə istifadəyə açmaq hüququnun addımlarını izləməliyik. Qeyd etmək istəyirəm ki, əməliyyat sistemində biz bu və digər formada bu mövzulara toxunmuşuq şəbəkə ilə bağlı olan mövzulara. Növbəti biz bu prosesi addımlara gəlin bölək. Deməli, birinci addımımızı biz ilk növbədə qeyd edək. Birinci addımımız əlbəttə başla menyusuna müraciətlə həyata keçiriləcək. Biz buna ingiliscə start, rusca pusk və Azərbaycanca başla menyusu adlandıracaq. Hal-hazırda ekranın sağ tərəfində siz mövcud şəkli görürsünüz. Biz başla menyusuna daxil olduq və ekranın sağ tərəfində olan kontrol panel, yəni ox işarəsi ilə də göstərilib, onun üzərində bir dəfə sol düyməni sıxacaq və beləliklə biz növbəti ikinci addıma keçmiş olacaq. İkinci addımımız idarəetmə panelinin bütövlükdə interfeysi açılacaq. Qeyd etmək istəyirəm ki, idarəetmə paneli özlüyündə 8 bölmədən ibarətdir və hər bölmə də ayrı-ayrı proqramlar çeşidindən ibarətdir ki, bu proqramların da böyük əksəriyyəti əməliyyat sistemini bu və ya digər formada tənzimləyə bilir. Amma bizim mövzumuz şəbəkə ilə bağlı olduğu üçün bizim üçün daha əhəmiyyətli hissə Network and Internet adlanan hissədir və bu hissə bizə şəbəkə və onunla bağlı olan bir sıra ayarları tənzimləməyə imkan verir. Və biz bu həmin bölməni keçdikdən sonraki mərhələdə, yəni üzərinə bir dəfə klik etdikdən sonraki mərhələdə növbəti 3-cü slaydımızda olan hissəyə keçid almaq imkanı əldə edəcəyik və gördüyümüz kimi bu hissə də Network and Sharing Center, yəni şəbəkə və paylaşım mərkəzi adlanır ki, bunun köməyi ilə də biz bu və digər formada hal-hazırda mövcud olan kompüterimizdə mövcud olan şəbəkələri birinci ilk növbədə görmüş oluruq. Yəni internetə qoşulan şəbəkələri ilk növbədə görmüş oluruq və eyni zamanda da digər şəbəkə imkanlarını da tənzimləmək bizim üçün əlverişli bir imkan yaradılır burada. Növbəti 4-cü addımımız həmin pəncərədə məhz Change Advanced Setting Sharing adlanan hissənin seçilməsi ilə başlayır. Yəni bu bizə nə imkanı verir? Bu bölmənin seçilməsi. Bu bizə əlavə paylaşım parametrlərini dəyişmək üçün imkan verir ki, biz bu və ya digər formada istər fayllarımızı, istərsə də qurğularımızı kim iləsə şəbəkədə paylaşa bilək. Davam edirik növbəti 5-ci addımla. Gördüyümüz kimi 5-ci addım məhz həmin bölmənin seçilməsi ilə başlayır. Qeyd etmək istəyirəm ki, ingiliscə bunun adı Turn off File and Printer Sharing adlanır. Azərbaycanca fayl və printerlərə birgə istifadəçə hüququnun açılması. Məhz bugünkü dərsimizin mövzusu olduğu üçün bu hissəyə xüsusilə diqqət etməyiniz tövsiyə olunur. Qeyd etdiyimiz kimi bu hissədə gördüyümüz kimi File and Printer Sharing adlanan hissədə konkret olaraq müəyyən bölmələrə işarələrin qoyulması əhəmiyyətlidir. Əgər biz fayllar və printerlərimizi şəbəkədə bölüşməni aktivləşdirmək istəyiriksə, bu zaman biz Turn off File and Printer Sharing adlanan sətri seçməliyik və həmin pəncərənin aşağı hissəsində mövcud olan Save Changes, yəni dəyişiklikləri yadda saxla düyməsini sıxmalıyıq. Bundan sonra təbii nə baş verəcək? Bunu indi növbəti slaydımızda biz görəcəyik. Biz addım 2-yə keçirik. Təbii ki, addım 1-imiz məhz fayl və printerlərə birgə istifadəçi hüququnun açılması idi. Addım 2-imiz isə şəbəkə printerinə qoşulma olacaq. Gəlin şəbəkə printerinə qoşulma prosesini də aydınlaşdıraq. Davam edirik. Biz start menyusuna bir daha müraciət edirik. Device and Printers, yəni qurğular və printerlər adlanan bəndi seçirik. Bu təbii ki, əgər sizdə interfeys rusca adırsa,
Burada Ustroist ve e-printer adlanan sətri siz görəcəksiniz. Yəni vacib deyil ki, burada ingiliscə device and printers görəsiniz. Rus interfeysində, yəni rus dilində interfeys istifadə edirsinizsə, bu zaman device and printers adlanan sətri, yəni bölməni görəcəksiniz. Onun üzərində bir dəfə klik etsəniz, növbəti addıma biz keçid alacaq. Gördüyümüz kimi hal-hazırda kompüterimizə qoşulan söhbət xarici qurğudan gedir. Xarici formada qoşulan, istər USB vasitəsilə, istərsə də ola bilər LPT portu vasitəsilə qoşulan printerlərin siyahısını ən azı biz pəncərəmizdə görmüş oluruq. İndi bizdə hal-hazırda şəkil təsvir olunub və hal-hazırda görürük ki, bizim şəklimizə əsasən Canon IP4700 adlanan seriyalı bir printer bizim kompüterimizə qoşulub və aktivdir. Aktiv olduğunu hardan bilirik? Burada yaşıl qalışqanın qoyulmasından, yaşıl dairənin içərisində bu işarənin qoyulması həmin mövcud printerin aktiv olmasını göstərir. Biz siçanımızın göstəricisini mövcud printerin üzərinə yaxınlaşdırıb, sağ düyməni sıxdıqda belə bir alt menyu çıxır, buna kontekst menyu deyirik və həmin kontekst menyuda printer properties, yəni printerin özəllikləri bəndini seçməliyik. Və özəlliklər bəndi seçildikdən sonraki mərhələdə biz 3-cü slaydımızda məhz mövcud printerin seriyasına uyğun olaraq, yenə bir daha diqqətinizə çatdırım ki, məhz həmin printerin seriyasına uyğun olaraq biz səhifə açılacaq. Adətən bu general səhifəsi açılır olduğu kimi. Biz sharing, yəni paylaşım adlanan səhifəyə mütləq keçməliyik və həmin paylaşım səhifədə share this printer adlanan sahə, yəni checkbox işarələnməlidir ki, mövcud printerimizi biz şəbəkədə paylaşmaq üçün ən azı həmin printerin adını ilk növbədə görmüş olaq. Qalçıqa qoyulduqdan sonraki mərhələdə share name hissəsində mövcud printerin adı yazılır. Bunu pozmaq da olar, yəni silib başqa adda yazmaq olar, amma həmin printerin adı qalsın ki, mövcud şəbəkədə hansı printerə qoşulduğunuzu ən azı müəyyən etmək üçün. Bu əhəmiyyətli hissədir. Biz əməliyyatın tətbiqi üçün apply düyməsini və mövcud pəncərənin təsdiqi üçün isə OK düyməsini sıxırıq. Beləliklə, biz növbəti 4-cü pəncərədə artıq belə bir printerin simgəsi üzərində belə bir işarəni əldə etmiş oluruq. Düzdür, indi burada simgədə başqa serial printerin adı yazılıb, fərq etməz. Sizdə həmin printerin adı yazılacaq və nəhayət, əgər sizin printerinizin də mövcud şəkli bu vəziyyətdə alındısa, bu deməkdir ki, siz artıq printeri şəbəkə üçün ümumi istifadəyə açdınız. Biz araşdıraq, öyrənək bölümünə keçirik. Bu bizim ümumi nəzəri hissədir. Gəlin araşdıraq, öyrənək ki, əgər kompüterlər binanın müxtəlif mərtəbələrində yerləşirsə, onlar eyni bir printerdən istifadə edə bilərlərmi? Bunu biz tələbələrə tövsiyə edirik. Əziz şagirdlərim, biz bunu araşdırmalıyıq və nəticələri mənə bildirməlisiniz. İkinci hissəmiz, yəni ikinci sualımız, şəbəkəyə qoşulmuş kompüterinizin hansı qurğularını başqa istifadəçilərlə paylaşmaq olar? Bu sualı araşdıracaqsınız və nəhayət, üçüncü, resurslardan birgə istifadənin hansı üstünlükləri var? Sizə tövsiyə edirəm ki, bu üç sualın üçünü də araşdırasınız. Mövcud dərsimizə uyğun olaraq növbəti dərslərdə görüşənə dək sağ olun. Salam əziz tələbələr. Bugünkü mövzumuz PowerPoint proqramından Smart Art rəsimlərdir. PowerPoint proqramında Smart Art rəsimlər nədir və nə üçün lazımdır? Hazırladığımız hər hansısa bir təqdimatı daha da baxılan və anlaşılan etmək üçün Smart Art qrafiki elementlərindən istifadə olunur. PowerPoint proqramında Smart Art qrafiki elementlərini ekrana çağırmaq üçün stavka lenti üzərində yerləşən Smart Art düyməsini sıxırıq. Bu zaman qarşımıza belə bir dialog pəncərəsi açılır. Bu pəncərədən bizə lazım olan, yəni tələb olunan hər hansısa bir fiquru seçərək, yəni qrafiki elementi seçərək OK düyməsini sıxıb onu boş isti sahəmizə və yaxud da mətnimizə yerləşdirə bilərik. Proqramın təklif etdiyi digər qrafiki elementlər kimi Smart Art qrafiki elementlərinin də
bir yerdən başqa yerə köçürüb, sürmək və yerini dəyişmək olar. Bugünkü mövzumuz bu qədər idi, əziz tələbələr. Sonda sizə tövsiyəm, karantin qaydalarına əməl edib, məcburi hallar olmadığı müddətcə evdən çıxmayıb, evdə qalasınız. Diqqətiniz üçün təşəkkür edirəm. Hello friends, today our lesson is grammar, the tag, tail question and the distinctive question. Bu cümlənizə başa düşürük. Tag sözü ikinci hissə deməkdir. Taildəki bizə məlumdur. Distinctive question da ayırd edici suallar, yaxud da qoşma suallar deyilir. Question tags are short questions. Place it at the end of the statement. Formation. If the statement is positive, the question tag is negative. If the statement is negative, the question tag is positive. Biz bilirik ki, cümlələr iki hissədən ibarət olur. Yəni, distinctive question-da cümlələr iki hissədən ibarət olur. Birinci tərəf nəqli formada, ikinci tərəf isə sual formada olur. Əgər cümlənin birinci tərəfi positive, yəni təsdiqdədirsə, ikinci sual cümləmiz isə negatif, inkarda olmalıdır. Əgər birinci tərəf inkardadırsa, ikinci sual cümləmiz isə bizim pozitiv təsdiqdə olmalıdır. For example-lara baxaq. She is coming to work, isn't she? O işdən gəlir, elə deyilmi? She is coming to work. Bu olur, o işdən gəlir, nəqli formada və təsdiqdədir. Isn't she isə olur, negatif formada, yəni inkar formada. You can row a car, can't you? Sən maşın sürə bilirsən, elə deyilmi? Genə can təsdiqdə verilib, ikinci hissədə, sual hissədə isə cannot inkarda verilir. İkinci, üçüncü cümləmizdə they can't help us. Can't they? They can't help. Burada can they ilə ikinci tərəfdə verilir. Birinci tərəfdə inkarda, ikinci tərəfdə isə təsdiqdə verilir. Open the window, will you? Let's go to the concert, shall we? Pəncərəni açaq, elə deyilmi? Yaxud da ikinci cümlə. Gəlin konsertə gedək, elə deyilmi? Burada isə bizə məlum olan nə is, can verilməyib. Yəni, to be-nin formalarda işlənmədiyinə görə yadımızda saxlamalıyıq. Let sözü ilə həmişə shall, will işlədilir. Yəni, ikinci tərəf, sual tərəfi düzəldəndə shall-dən, will-dən istifadə olunur. Və aşağıdakı qaydalara baxaq, bunları yadımızda saxlayaq. Deməli, this, that əvəzliyi, bildiyimiz kimi işarə əvəzlikləridir. Bu zaman it əvəzliyi ilə əvəz olunmalıdır. This, those isə they əvəzliyi ilə əvəz olunur. Everything bilirik ki, qeyri-müəyyənlik əvəzliyidir. It əvəzliyi ilə əvəz olunacaq. Everyone isə they əvəzliyi ilə əvəz olunmalıdır. Yenə burada everyone, everybody, someone, somebody, no one, nobody kimi əvəzliklər də işlənilmişdir ki, bunlar da deməli, they ilə əvəz olunur. Yaxud da nobody, nothing. Nothing ilə işlənəndə it əvəzliyi ilə, nobody ilə işlənəndə isə they əvəzliyi ilə əvəz olunur. Nobody called on the phone, did they? Heç kəs telefona zəng etməmişdir, elə deyilmi? Əvəzliyi ilə əvəz olundu. Ev tapşırığı olaraq da birinci, ikinci tapşırıqları veririk. Birinci tapşırıqda biz qramatik qaydamıza uyğun olaraq cümlənin ikinci tərəfində sual formalarını düzəltməliyik. Birinci tapşırığın üçüncü cümləsində let's go to the library. Gəlin
kitabxanaya gedək sözündəkində let sözünü yadımızda saxlayıq ki, shall-nə will-nə işləndi və ikinci tərəfdə shall we yaxud da will istifadə etməklə ikinci tərəfi sual formasını düzəltməliyik. Birinci cümlədə isə A var isə A-da biz A-ya uyğun da sual cümləsini düzəldəcəyik. İkinci tapşırığımızda isə biz correct the wrong tag questions. Düzgün olmayan budaq cümlə, qoşma cümlələrini yaxud da ayırd edici cümlələri biz düzəldib yazmalıyıq dəftərimizə. Hoş gördük hamınızı, hamınızı salamlayıram. Bugünkü dərsimizin mövzusu ingilis dilinin qrammatikasından to have feilidir, the verb to have. Bildiyiniz kimi to have feili malik olmaq mənasında əsas feil olur və cümlədə xəbər funksiyasında işlənir. Məsəl üçün, mən burada qeyd etmişəm nümunə. She has a lot of English books at home. Onun evində çoxlu ingilisli kitabları var. Burada has, yəni have feilidir. Yəni, sual çıxa bilər ortaya, yəni verə bilərsiniz sual ki, niyə görə have yox, has olub. Siz bildiyiniz kimi, əvvəlki dərslərimizdə, yəni mən qeyd etmişdim ki, she, he, it üçüncü şəxslərin təkləri olduğu üçün onlardan sonra gələn feil avtomatik olaraq dəyişir. Onun üçün də, yəni have yox, has yazmışıq. Başqa bir yəni nümunəni də qeyd edə bilərəm ki, to have bəzi isimlərlə birləşmələrdə malik olmaq mənasını yəni itirir və yeni bir ifadə əmələ gətirir. Məsəl üçün, mən yazmışam to have breakfast, səhər yeməyi, to have tea, çay içmək, to have coffee, kofi içmək, to have fruit, yəni meyvə içmək, yəni meyvə şirəsi içmək. Modal fiil kimi isə yəni have plus məsdar tərkibini Azərbaycan dilinə tərcümə etdikdə malum məli kimi, yəni şəkilçisi, malum məli şəkilçisi artırılır. Məsəl üçün, burada bir nümunə qeyd etmişəm. I have to read the book twice as the contents of the book were not clear to me. Yəni, mən kitabı iki dəfə oxumalı oldum, çünki onun məzmunu mənə aydın deyildi. Yəni, tərcüməsi budur. Bugünkü mövzumuz köməkçi nitq hissələri haqqındadır. Köməkçi nitq hissələri deməli, dilimizdə elə sözlərdir ki, onlarda yalnız qrammatik mənaya malik olurlar. Onların leksik mənaları olmur. Köməkçi nitq hissələri konkret suala cavab vermir, cümlə üzvü vəzifəsində çıxış edə bilmir. Əsasən, köməkçi nitq hissələri söz yaradıcılığında da iştirak etmir. Yəni, onlardan biz yeni söz düzəldə bilmirik. Köməkçi nitq hissələrinin alınma nitqdə, onların düzgün qurulmasında, fikrin aydın çatdırılmasında rolu böyükdür. Dilimizdə köməkçi nitq hissələri qoşma, bağlayıcı, ədat, modal sözlər və nidalardır. Qoşmalar qoşulduğu sözlə birlikdə müəyyən məna qrammatikçaları yaradır. Bağlayıcılarımız isə cümlə və cümlələr arasında əlaqələri yaratmağa xidmət edir. Ədatlar isə daxil olduğu cümlənin təsir gücünü artırır. Modal sözlər danışanın ifadə etdiyi fikrə münasibətini bildirir. Nidalar isə his və həyəcan bildirən sözlərdən ibarətdir. Və hər birinin də özünə məxsus rəngarəng xüsusiyyətləri vardır. Bugün mən sizə qoşmalar haqqında məlumat verəcəm. Əvvəlcə, qoşma nədir? Qoşma adlıq, yəlik, yönlük, çıxışlıq halında olan sözlərə qoşularaq, onlarda müəyyən qrammatik mənaçaları yaradan sözlərdən ibarətdir. Və qoşmalar digər nitq hissələrindən fərqlənirlər. Digər köməkçi nitq hissələrindən fərqli olaraq qoşmalar qoşulduğu sözlə birlikdə cümlə üzvü olur və qoşulduğu sözün şəkilçisini öz üzərinə götürə bilir. Yəni, müəyyən qədər də dəyişmə xüsusiyyətinə malikdir. Qoşmalar bu baxımdan xəbərlik, cəm,
mənsubiyyət şəkilçilərini, hətta hal şəkilçilərini belə öz üzərinə götürə bilir. Misal üçün, bu kitab sənin üçündür. Burada üçün qoşması dür xəbərlik şəkilçisini öz üzərinə götürür. Sənin kimlərinə etibar eləmək olar cümləsində isə qoşma həm cəm, həm hal, həm də mənsubiyyət şəkilçisi qəbul edib dəyişmişdir. Amma bu cür tək-tük hallarda olduğu halda qoşmaları dəyişkən hesab etmək olmaz. Deməli, qoşmalar cümlədə heç vaxt müstəqil təşkil ola bilmir. Onlar qoşulduğu sözlə birlikdə cümlənin müəyyən üzvü ola bilir. Qoşmanın adlara qoşulma baxımından bu cür müəyyən etmək olar. İsmin, adlıq və müəyyən yerlik halına qoşmalar bunlardır. İlə, kimi, qədər, tək, üçün, haqqında, barəsində, üzrə, bir də cacə qoşması. İsmin yönlük halına qoşulanlar isə qədər, kimi, dək, can, cən, görə, əsasən, aid, dair sözlərdir. İsmin çıxışlıq halında olan qoşulan qoşmalar isə qabal, əvvəl, qabaq, sonra, ayrı, başqa, özgə, bir də ötürü və bu qoşmalar sözsüz ki, cümlədə qoşulduğu sözlərə qoşularaq onlara rəngarənglik verir, fikrin daha aydın, səlis ifadə etməyə imkan verir. Deməli, ismin adlıq və müəyyən yerlik halında qoşulan qoşmalar haqqında danışaq. Əvvəla, kimi, qədər, dək qoşmaları, deməli, bu qoşmalar ismin adlıq və müəyyən yerlik halında olan sözlərə qoşularaq müqayisə bənzətmə çaları yaradır. Misal üçün, o quş kimi uçur. Bu cümlədə kimi qoşması quş sözünə qoşularaq bənzətmə mənası yaratmışdır. Onun gözləri ulduz kimi parıldayırdı. Yenə də müqayisə bənzətmə çaları yaratmışdır. İlə qoşması isə ismin, deməli, adlıq, müəyyən yerlik halında olan sözlərə qoşularaq birgəlik və bəzən də mövzu obyekti məzmunu yaradır. Misal üçün, mən anamla getdim, o çörəyi bıçaqla kəsdi. Bu məlumatı bizə radio ilə çatdırıldı. Deməli, burada nümunədə birgəlik və məzmunu yaratmışdır. Haqqında, barəsində qoşması isə, deməli, ismin, adlıq və müəyyən yerlik halında olan sözlərə qoşularaq aidlik məzmunu yaratmışdır. Mən sənin haqqında yaxşı fikirdəyəm. İmtihan barəsində ciddi məsələlər, müzakirələr olunur. Vətənin azad olunması barəsində düşünürük.